şunu. Şunu. Geldi ne lan? Kan daldı. Ha ne dedi ki? Ben bundan önce görmemişim. Ha? Demir görmemişim. Ben demirle gelmişim. Bağlamışım. Ha. Şimdi senin görüm. Özün danışacaksan, yoksa seni danıştıracak? Başlayalım. Ha. Mən, nə vasitə lan, mən ömrü boyu danışmışam, danışacağam da. Mənim ağzımı heç kim yuma bilməz. Başa düşdün? Belə ki, söyünmüşəm, döyünmüşəm, əcəb eləmişəm. Mən 30 ilin adam vuranıyam, mən nervin adamam. Nə danışsan, nə sən? Peşman mı deyirsən, ha? Nə peşman ala, mən 16 yaşında biləndə ki, mən anadan olanda mamaça mən çillə vurub. O mamaçanı mən vilikanın dalı ilə deşiyi deş eləmişəm, döndərmişəm o bursu dünyanı. Başa düşdün? Olamaz. Sənə içəri hər şey başa salacaq. Ana nə içəri? Ala mə içəri üçün doğulmuşam. Gəl, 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 gəl. Hər şey orada başa salacaq. Mən soğun içəri. Başa düşdün? 30 də 40 də 5 də mən qoyuramışam. Gəl, gəl, gəl. Nə deyirsən? Mən soğun içəri. Soğun içəri. Salın mə içəri. Nəfəs alıram içəri.